Mən istəyirəm mənim mənzilim premium olsun və bahalı keyfiyyətli materiallardan təmir edilsin. Dəyərli müştərilər, bu mənzil tam olaraq bu kriteriyalarda mənzil axtaran müştərilər üçündür. Biz hal-hazırda Nəriman Nərimanovda Əliyar Əliyev küçəsində Seven Star yaşayış kompleksindəyik. Həyəcanımı bağışlayarsınız, çünki həqiqətən mənzil çox möhtəşəmdir və mənzilin təmirində ucuz materiallardan istifadə edilməyib və çox bahalı materiallardan istifadə olunub. Bütün istehsal olunan, istifadə olunan materiallar hamısı xüsusi olaraq xaricdən gəlib. Biz hal-hazırda mənzilin xol hissəsindəyik. Gördüyünüz kermogranit olan hissə isti pol ilə təchiz olunmuşdur və ispan kafelləridir. Burada belə bir girişdən sağda belə bir dolabımız var, güzgülü dolabımız, hansı ki gördüyünüz kimi basınçlıdır və dolab kimi istifadə olunur. Keçək qonaq otağına. Dəyərli izləyicilər, 85 kvadrat metr sahəyə malik qanuni 3 otaqlı bir mənzili təqdim edirəm sizlərə. Qonaq otağındayıq. Qonaq otağımız elə də böyük deyil, kiçikdir. Sadəcə mebellər rahatlıqla yerləşdirilə bilər. Kondisionerimiz var və işıqlı bir qonaq otağıdır. 5-ci mərtəbədə yerləşir mənzilimiz. Lüstra qədər hər şey mövcuddur. Belə bir TV stendimiz var. Danış-danış qurtarmaz bu mənzildə. İndi isə keçid alaq qardırob otağımıza. Dəyərli izləyicilər, bura qardırob otağı, çamaşırxana otağı, üzrlü sayın. Burada qardırob kimi də istifadə etmək olar. Bunlar hamısı açılır. Və mətbəximiz. Mətbəxin qarşısında eyvan var. Mətbəx mebeli tavana qədər quraşdırılıb. Hətta qabyan maşına qədər var. Bütün belə deyək, lazımi avadanlıqlar soyuducuya qədər qoyulub. Sadəcə mənzildə mebel yoxdur. Bura isə bizim eyvanımızdır. Eyvana daxil olaq. İstilik sistemimiz kombidir. Qazımız, suyumuz, işığımız hamısı daimidir. Dəyərli izləyicilər, burada biraz çətinlik çəkəcəm, üzr hesab eləyin. İndi isə ümumi olan hamam otağına keçək. Qeyd etdiyim kimi burada da ispan kafelərindən istifadə olunub və çox gözəl funksional bir hamam otağımız var. Belə bir duş kabin yığılıb. Unitaz divardandır. Digər iki yataq otaqlarına keçək, daha doğrusu digər otaqlara keçək. Birinci böyük yataq otağıdır, nisbətən böyükdür. 2 pəncərəsi var. Belə bir dolabımız var. Tavana qədər quraşdırılmış dolab. Bura isə uşaq yataq otağımızdır. Bunun da daxilində tavana qədər quraşdırılmış bir dolab var. Və bizim möhtəşəm dəhlizimiz. Dəyərli izləyicilər, bu mənzil həqiqətən çox möhtəşəmdir. Bu mənzili əldə etdiyiniz zaman çoxlu müsbətlər əldə etmiş olursunuz. Bu mənzil ərazinin ən gözəl binalarındandır. Seven Star yaşayış kompleksində yerləşir. Mərtəbəsi idealdır, 5-ci mərtəbədir. Sahəsi 3 otaq üçün gözəldir, 85 kvadrat metrdir. Qiyməti və daha ətraflı məlumat və bu gözəlliyə yerində gəlib baxış keçirmək istəsəz 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.